Rusya müxalifətinin lideri Aleksey Navalnyin öldürülməsi təkcə Rusiyanın demokratik qüvvələrinə yox, əslində bütün dünyanın demokratik qüvvələrinə ağır içkidir. Aleksey Navalnyi çox prinsipial, əqidəsinə sadiq, cəsur bir siyasətçi idi. Putin rejimi son illərdə ona qarşı bütün təzyiq vasitələrindən istifadə etmişdi. Hətta onu öldürmək məqsədi ilə zəhərləmişdilər. Və bizim izləyicilərimiz bilir ki, o zaman bəzi təsadüflərə, sonradan da Almaniyadakı müalicənin hesabına Aleksey Navalnyi sağ qalmışdı. Amma o sağalar sağalmaz yenidən Rusiyaya dönmüşdü. Baxmayaraq ki, bilirdi ki, artıq onu bir dəfə öldürmək istəyiblər. Onu hansı təhlükələr gözləyir? Labüd həbs gözləyir. Amma Aleksey Navalnyi vətənində olub, xalqı ilə birlikdə mübarizə aparmağı seçdi, gəldi, gələn kimi həbs olundu və artıq bugün təsdiq olunur ki, o həbsxanada həyatını itirib. Bu çox ağır bir itkidir, əlbəttə ki. Və təsadüfi deyil ki, dünən bu xəbər yayılandan Rusiyada təkcə Moskvada, Peterburqda yox, bütün böyük iri şəhərlərdə spontan qaydada, təşkil olunmamış qaydada insanlar şəhərin qəsəbənin hansısa bir yerində bir yer seçdilər, öz aralarında razıda gəldilər və gəlib oralara gül qoyub, gül dağı yaradıb, Aleksey Navalnyiyə öz ehtiramlarını ifadə elədilər. Rusiyada bilirsiniz ki, çox represiv şəraitdir, müharibədən də istifadə edib vintləri möhkəm sıxıblar. Ona görə də hər hansı böyük bir etiraz aksiyası alınmayıb, alınması gözlənilmir də, amma 10 minlərlə insan səssizcə gəlib onun xatirəsini yad etməklə ona hörmətini ifadə edir. Ona görə Aleksey Navalnyinin öldürülməsi Rusiya cəmiyyətini silkələyəcək əlbəttə ki. Bilirsiniz, o tək bizim cəmiyyətə aid deyil ki, bütün toplumlarda çox təəssüf ki, bir sıra hallarda insanların qədri, qiyməti ölümündən sonra bilinir. İndi Rusiya Navalnyini itirəndən sonra daha yaxşı dərk eləyəcək ki, necə bir prinsipial, necə bir cəsur və fədakar siyasətçini itiriblər. Və onun ölümü əlbəttə ki, çox böyük kədər, məyusluq yaradır. Amma mən inanmıram ki, elə sualınızın bu hissəsinə burada cavab verim ki, inanmıram ki, kütləvi qorxu yaradacaq. Çünki Aleksey Navalnyidən qabaq Nemtsov güllələnmişdi Kremlin bir neçə yüz metrliyində və çoxlu sayda başqa müxalifətçilər, jurnalistlər, ictimai fəallar da Rusiyada həyatını itirmişdilər məhz rejimlə mübarizədə. Amma bütün bunlar Navalnyini qorxutmamışdı, Karamurzanı qorxutmamışdı, Yaşini qorxutmamışdı və bir sıra başqa idealist Rusiya demokratlarını qorxutmamışdı. İndi də Aleksey Navalnyinin başına gələnlər əminəm ki, gerçək idealist, vətənini sevən, ölkəsində normal hüquqi dövlət qurmaq istəyən insanları qorxutmayacaq. Əksinə, onlara müəyyən bir təpər verəcək, onları utandıracaq, onlar başa düşəcəklər ki, Alekseyi vaxtında müdafiə etsəydilər, Rusiyada vəziyyət tamam başqa olardı. Amma vaxtında çox təəssüf ki, o zamanlar ki, Aleksey Navalnyi insanları çağırırdı kütləvi mübarizəyə, o zamanlar ki, Putin hələ qərblə bütün körpüləri yandırmamışdı və Rusiyada müəyyən demokratiyanın əlamətləri var idi, hətta mitinglər eləmək olurdu, hətta Moskvanın mərkəzində mitinglər eləmək olurdu. O zamanlarda təəssüf ki, Rusiya xalqı o imkanları, o fürsətləri qiymətləndirmədi. İndi isə artıq orada bir diktatura qurulub, müharibəni də bəhanə eləyiblər və indi həqiqətən də mübarizə aparmaq çətindir. Aleksey Navalnyi siyasətə çox böyük töhfə verərək getdi. Onun adı mən əminəm ki, bundan sonra əbədiyən yaşayacaq. Nelson Mandela'nın adı ilə yanaşı çəkiləcək, Martin Luther King ilə bir yerdə çəkiləcək, Havel ilə müqayisə olunacaq, Lech Valensla müqayisə olunacaq. Bəli, onların bir çoxu qalib gəliblər. Uzun müddətli həbsdən sonra Gavel kimi, Lech Valens kimi, Mandela kimi böyük demokratiya mücahidləri sonradan uzun müddətli həbslərinin nəticəsini də görüblər. Prezident olublar öz ölkələrində. Amma əlbəttə ki, bu yolda canını fəda edənlər də var. Onların da qələbəsi mənəvi qələbədir. Navalnyin qələbəsi onda oldu ki, Putin rejimi əlində olan bu qədər imkanlarla Navalnyini qorxuda bilmədi, satın ala bilmədi, sındıra bilmədi, sustura bilmədi və Navalnyi öz
mübarizəsində ən qiymətli olan şeyi, canını belə qurban verdi. Nəyin naminə? Rusiyanın xoşbəxt olması, inkişaf etməsi naminə. Rusiyalıların azad demokratik bir ölkədə yaşaması naminə. Şəxsi nümunəsi ilə insanları mübarizəyə səfərbər eləməyə çalışdı. Xeyri dərəcədə nail oldu. Bir fenomenə çevrildi. Ona görə də mən hesab eləmirəm ki, baxmayaraq ki, onun 47 yaşında ömrü yarımçıq kəsildi. Gənc, enerjili bir vaxtında, bütün siyasi perspektivləri qarşıda olan bir zamanda onu namərdcəsinə öldürüb sıradan çıxardılar. Amma o mənən qalibdir. Baxın, ona fiziki olaraq qalib gələnlər nə vəziyyətdədirlər? Hansı qalxıb özünü qalib hesab edə bilər bu vəziyyətdə? Bütün dünya da lənətləyir Navalnının qatillərini. Elə Rusiya xalqı da, xalqların hamısı Navalnının qatillərini lənətləyirlər. Onlar qorxaqdırlar. Onlar öz sifətləri, öz adları ilə mübarizə apara bilmirlər. Onlar korrupsiyonerdirlər. Onlar zülm eləyirlər özlərinə də, başqalarına da. Ona görə də bu mübarizədə Navalni əlbəttə ki, mənəvi qalibdir. Əlbəttə, təəssüf ki, ağır itkidir ki, o canını itirdi və bu Rusiyanın demokratik qüvvələri üçün böyük bir itkidir. Amma həm də bu ağır itki hesab edirəm ki, dünyanın diqqətini diktaturalara cəlb elədi. Onların nə qədər təhlükəli olduğunu, nə qədər antibəşər olduqlarını, onların öz hakimiyyətlərini qoruyub saxlamaq üçün hansı qəddarlıqları etməyə hazır olduğunu göstərdi. Bilirsiniz, əlbəttə ki, bugün diktaturaların mövcudluğunun birinci günahkarı həmin diktatorların özüdür. Onların ətrafıdır. Onları bu yolda dəstəkləyənlərdir. Onlara yaltaqlıq eləyənlərdir. Amma eyni zamanda dünyanın demokratik qüvvələrinin də məsuliyyəti var ki, dünyada hələ də bu qədər avtoritar rejim mövcuddur. Bir sıra hallarda həmin avtoritar rejimlərlə öz maraqları xatirinə əməkdaşlıq ediblər. Öz maraqları xatirinə nələrisə görməməzliyə vurublar. Nələrinsə üstündən keçiblər. Və indi həmin o dünya liderləri də ayılmalıdırlar. Bütün vicdanlar ayılmalıdır. Dərk olunmalıdır ki, şərlə əməkdaşlıq etmək olmaz. Şərə aman vermək olmaz. Zülm edənlərin yanında durmaq olmaz. Onların zülmünü görməməzliyə vurmaq olmaz. Bu yolu keçənlər özləri də həmin o zalimların, diktatorların, avtoritar liderlərin müəyyən mənada məsuliyyətini paylaşmış olurlar. Ona görə də mən əksinə hesab edirəm ki, itki nə qədər ağır, acı olur olsun, amma həm Rusiya xalqını silkələyəcək və Rusiyada daha ciddi şəkildə etirazların zəmini yaranacaq. Ola bilsin ki, o bugün, sabah, bugünlərdə olmayacaq. Amma rejim büdrəyəndə Rusiya xalqı əlbəttə ki, Navalnının ölümünü rejimə bağışlamayacaq. Çox şey bağışlamayacaq. Amma o ittihamnamədə bir bənddə Navalnının xalqın sevimlisini, xalqa özünü, öz həyatını şam kimi yandırmış bir fədakar övladının da öldürülməsi o ittihamnamədə öz yerini tapacaq. Mən əminəm ki, Navalnının nümunəsi 10 minləri, 100 minləri mübarizəyə səsləyəcək. İnsanlar görəcəklər ki, hətta bu qədər qəddam rejim şəraitində də mübarizə aparmaq olar. Axı, o da sizin kimi bir insan idi. Hər kəs bunu düşünəcək. Amma o bacardı. O bilə-bilə ki, həbs olunacaq, gəldi, nümunə yaratdı, o təslim olmadı və ona görə də hesab edirəm ki, onun əlbəttə ki, Rusiya xalqlarının mübarizəsinə müsbət təsiri də olacaq və bir daha vurğulayıram ki, əlbəttə ki, dünyanın böyük beynəlxalq güclərini də silkələyəcək. Onlar bir daha düşünəcəklər ki, necə eləyək ki, Putin kimi avtoritar lider olanlar, başqa o cümlədən Putin kimi idarə etməyə sadiq olanlar ruhlanmasınlar. Onlar qərbi beynəlxalq təşkilatları zəif hesab etməsinlər və belə qanların tökülməsinə bais olmasınlar. Ona görə də hesab edirəm ki, əlbəttə ki, kimlərsə düşünürsə ki, Putin, onun ətrafı artıq Navalnidan xilas oldu. Rusiyada demokratik qüvvələr bundan sonra dirçələ bilməyəcək. Onlar yanılırlar. Navalninin ruhu, nümunəsi insanları mübarizəyə səsləyəcək. Mütləq milyonlarla insan revanş haqqında düşünəcək. Zaten bu ölüm heç gözlənilməz də olmadı. Baxın, indi bütün dünya televiziyaları vaxtilə Navalnının zəhərlənməsindən sonra Rusiyaya qayıtmazdan öncəki müsahibələrin əsasında bir filmi təqdim edirlər. Həmin filmdə
Jurnalist böyük uzaqgörənliklə ondan soruşur ki, birdən siz həbs olundunuz, Rusiyaya gedirsiniz, birdən öldürüldünüz. İndidən bəlkə xalqınıza bir şeylər deyəsiz. Ona görə də hesab edirəm ki, Navalnının o zaman müsahibədə dediyi sözləri onun vəsiyyəti kimi də saymaq olar. Əslində o 3 il öncə vəsiyyətini də edib. Nə idi onun vəsiyyəti, siyasi vəsiyyəti? O deyirdi ki, təslim olmayın. Nəyin bahasına olursa olsun təslim olmayın. Mən də təslim olmuram, mən də qorxmuram. Siz də təslim olmayın. Və biz öz gücümüzü bilməliyik. Navalnı çox qiymətli sözlər deyirdi həmin o siyasi vəsiyyətində. Deyirdi ki, bizim problemimiz ondadır ki, xalq olaraq gücümüzü bilmirik. Deyirdi ki, zalimlar ona görə meydan sulaya bilir ki, bu dünyada ədalətdən yana olan böyük çoxluq passivdir. Onlar mübarizəyə qoşulmurlar və onların sadəcə susqunluğu zalimlara meydan verir. Ona görə də o öz siyasi vəsiyyətində də insanları təslim olmamağa, mübarizəni sona qədər aparmağa çağırırdı. Rusiya xalqlarına inandığını ifadə edirdi. Ona görə də hesab edirəm ki, bu ağır itki əlbəttə ki, Rusiya cəmiyyətini silkələyəcək, amma həm də ona gətirib çıxaracaq ki, bütöv bir xalqların taleyinin ayrı-ayrı şəxslərdən asılı olmadığı üzə çıxacaq. Əvəz edilməz kimsə yoxdur. Bəli, bu günə qədər ən parlaq müxalifət lideri Aleksey Navalni idi. Amma kim deyir ki, Rusiyanın 150 milyonluq xalqının içindən yeni Alekseylər çıxmayacaq, yeni koalisiyalar formalaşmayacaq. Ona görə də hesab edirəm ki, hər kəs bilməlidir. O cümlədən əli tətişdə olan diktatorlar da bilməlidir ki, kiminsə müxalifət liderlərinin öldürülməsi onları daimi, əbədi hakimiyyətlə mükafatlandırmayacaq. Əksinə, xalqların hiddəti, qisas hissi artacaq və onlar mütləq cəzalarını alacaqlar.